Udar burada. Kötü vurabilirim. Aa, ne vurarsın? Tebeli. Yok. Yani neyse geldi düz ve o düz yavaş olacağız ama selamını bağ çet bura. Era da oradan da kalkır. Ha. Ha, böyle olsun. Bir, iki, bir, iki, bir. Ne? Dənç mi? Çiğini yücəkdir. Bir də aşağıdan vuranda çiğin burada çox vajinir oynaya. Yəni bir var boş, əli çalışan da. Bir də var ki, əsas çiğin. Yox, bak, çəkib gətirmə. Baba, yerindən, baba, yerindən də vur. Bak, bura dəydi. Buradan da, bak. Dayan kimi at. Bak, bir var belə elə vurasan, bir də var ki, bunu buradan qaldırasan. Necə edirsən? Bak, oradan. Baba, dayıdı, bu çiğin görürsən. Niyə sən qoruyub belə uzadıb öz vəziyyət edirsən? Prosto, bak, çiğini ver qabağa. Elə bir ki, belə udar vurmuyorsan, bunu da belə edir. Ha, ha. Yox, dala çəkirsən, sonra özü ilə. Çalışdı mə, elə bildim, elə dedim. Yoxdur, təlasma. Ev yoxdur, daha çox film oynayırlar. Bax, əgər belə qaytarırsınızsə, belə də vura bilərsin. Ya belə, ya da belə. Bax, qaytardım. Ha, bunu qaytarında, bunu biraz versən qabağa, sonra bunu getir. Nasıl elə belə biliyorum? Düzdür. Ha, indi bu ne?